Riyaziyyatı qorxulu yox, seviləsi bir sahəyə çevirmək mümkündür. Sevinc Həbibova 15 illik təcrübəyə malik riyaziyyat müəllimidir. İlin təhsil işçisi və ilin pozitiv müəllimi adına layiq görülüb. Riyaziyyat dərslərini maraqlı səhnələrlə, real həyatdan nümunələrlə təqdim edir. Dərslərində yalnız formulu yox, düşüncə var. Ən çətin mövzular belə gülümsəyərək öyrənmək mümkündür. Riyaziyyatı əzbərlətmir, başa salır. Hər dərs bir səhnədir. Siz də baş roldasınız. Canlı və onlayn dərslər də hər yerdən qoşulmaq mümkündür. TikTok və YouTube səhifəsində həm öyrədici, həm əyləncəli məzmunlar sizi gözləyir. Qəbul imtahanına hazırlaşırsansa, sənə uyğun dərs planımız var. Kvadrat tənliklər, funksiyalar, loqaritmalar, gəlin birlikdə sadələşdirək. Riyaziyyatı sevmək biraz izah, biraz motivasiya, biraz da təbəssümlə mümkündür. Sevinc müəllimi ilə riyaziyyatı sevin, uğura inanın. Elə indi əlaqə saxlayın və öyrənməyə yeni tərzdə başlayın.